Bugünkü gün satış bazarında həqiqətən də gözəl qiymətdən təklif olunan 3 otaqlı, başda 2 sot torpaq sahəsinə yaxın olan ərazidə inşa olunmuş bu gözəl evimizin təqdimatındayım. Həyətində bisetkası var, tam et daşlardan üzlənilib. Həyətin trapına kimi mövcuddur. Avtomobil qapısı, həyətə daxil olan avtomobil qapısı, üstünə çardaq da yığılıb, bütün kommunallar var, sayğaclar quraşdırılıb, tam hazır şəkildə alıcısına təhvil verilir. Yerdən kürsünü özünüz şahid olursunuz, kombi üçün bu hissədə yer ayrılıb və alt hissəsində hündür zirzəmisi də var. Bir daha həyət yanı sahəsini göstərim, evimizin üz görünüşü. Keçək iç sahəsinin təqdimatına. Yerləşmə yeri ideal ərazidir. 2 ədəd ev idi. Artıq biri satılıb, biri qalır və təmir yekunlaşmaq üzrədir. Bölgü dəhliz vasitəsindən aparıb, laminatın qapılar və divar kağızlarının tamamlanması qalıb, onlar da tam hazır şəkildə alıcısına təhvil verəcək. Mətbəx genişdir, gördüyünüz kimi belə bir mətbəxi var. Bu hissədə qonaq otaq, qonaq otağı da maşallah genişdir, tavanda fiqurlar spot işıqlardan bəzədiləcək hamısı gizli işıqda mövcuddur. Burada yataq otağından birincisi, bütün aynaların qarşısı açıqdır. Bu hissədə digər yataq otağı, ölçülər maşallah normaldır və sanitar qovşaq. Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttindən cəmi marşrutdan məsafəsi 10 metr. Əlaqə nömrəmizi bir daha xatırladım: 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Evimizin start və qiymətini açıqlayım, hörmətli izləyicilərimiz. 5000 manatdan start və qiymət olaraq təklif olunur. Yəni müştərilərlə təbii ki, razılaşmaq da olacaq.